Gürcistanın baş naziri Irakli Kabaqidze Azərbaycanda rəsmi səfərdədir. Gürcistanın baş nazirinin tayarəsi bir neçə saat bundan əvvəl Heydər Əliyev adına hava limanına endi. Kabaqidze Azərbaycanın baş nazirinin müavini Əli Əhmədov, xarici işlər nazirinin müavini Samir Şərifov Azərbaycanın Gürcüstandakı səfəri və Gürcistanın Azərbaycandakı səfirləri ə, qarşıladılar. Daha sonra Irakli Kabaqidze Fəxri Xiyabana getdi və Ulu Öndər Heydər Əliyevin o cümlədən məşhur oftalmoloq alim Zərifə Əliyevanın məzarəyə nə ziyarət etdi. Daha sonra ə, Qonaq Şəhidlər xiyabanında oldu Əbədi məşəl abidəsinin önünə əklil qoydu. Ə, bir neçə saatdan sonra İraqli Kabaqizin Azərbaycan prezidenti İlham Əliyevlə görüşü nəzərdə tutulur. Qeyd edək ki, Gürcüstanla Azərbaycan arasında tarixi iqtisadi və siyasi əlaqələr mövcuddur ə, və ə, heç təzadfə deyil ki, Kabaqiz bir ay bundan qabaq təxminən baş nazir vəzifəsinə gəlib və o baş nazir olandan sonra ilk səfərləri Brüsselə daha sonra ikinci səfərini isə Azərbaycanla edib qeyd etdik ki, Azərbaycanla Gürcüstan arasında tarixi dostluq əlaqələri mövcuddur və e, eyni zamanda e, Azərbaycan öz enerji resurslarını Avropa bazarlarına məhz Gürcüstan vasitəsilə e, daşıyır. Eyni zamanda şərqdən qərbə yüklərin daşınmasında da Gürcüstan tranzit ölkə rolunu oynayır. İri miqyaslı e, enerji, yəni qlobal enerji layihələri, o cümlədən nəqliyyat, kommunikasiya layihələri də məhz Gürcüstanla əməkdaşlıq çərçivəsində həyata keçirilir. Bu baxımdan biz Bakı-Tiflis-Ceyhan neft boru kəmərini, Bakı-Tiflis-Ərzurum qaz boru kəmərini, o cümlədən Bakı-Tiflis-Qars dəmir yol xəttini ə, biz qeyd eləyə bilərik ki, 2023-cü ildə Azərbaycanla Gürcüstan arasında ticarət dövriyyəsi təxminən 1 milyard 516 milyon Birləşmiş Ştatlar dolları olmuşdur. Onu da xatırlatmaq yerinə düşər ki, Azərbaycanla Gürcüstan arasında əlaqələr 1996-cı il martın 8-dən başlayıb, yəni martın 8 bizdə 1996-cı ildə iki ölkə arasında ilk dəfə Azərbaycan Respublikası ilə Gürcüstan arasında dostluq, əməkdaşlıq və qarşılıqlı təhlükəsizliyin möhkəmləndirilməsi haqqında müqavilə imzalanıb. Sonda onu da qeyd edək ki, Azərbaycan hal-hazırda Gürcüstanda 233 minlərdən çox azərbaycanlı yaşayır.